Bizi hardasa kabul etmek istemeyenlere biz baş eğmeliyiz. Qətiyyən bu olmayacak. Bizim ailemiz Türk dünyasıdır. Biz özümüzü çok yaxşı hiss edirik. Bütün Türk devletleri təşkilatına üzv olan ülkelerle kardeşlik münasibetlerimiz var. Ve bizim siyasetimiz Türk devletleri təşkilatını güclendirmektir. Bu büyük coğrafiyadır, büyük ərazidir, büyük hərbi gücdür, büyük iqtisadiyyatdır, təbii sərvətlərdir, nəqliyyat yollarıdır, gənc əhalidir, artan əhalidir və bir soydan, kökdən olan xalqlardır. Bundan güclü birlik ola bilərmi? Əlbəttə ki, yox. Və müştərək səylərlə biz elə etməliyik ki, Türk Dövlətləri Təşkilatı global arenada önemli aktora çevrilsin ve güç merkezine çevrilsin. Buna biz ancak birlikte nail olabiliriz.